Aqreqatorlar vasitəsilə taksi fəaliyyəti zamanı sərnişinlərin əsas qarşılaşdıqları problemlər nələrdir? Bu problemlər yaranır əvvəlcə sürücünün davranış qaydalarından, davranış qaydalarına riayət eləməməsindən, sürücünün sutkanın böyük bir hissəsi çalışması və bunun nəticəsində yorğun və ya yuxulu olması, avtomobilin sazlıq vəziyyəti, avtomobilin təmizliyi, gigiyenik olub-olmaması, təyinat nöqtəsinə sürücünün hansı qaydada gedib çatması, sürücünün yol hərəkəti qaydalarına riayət edib etməməsi, təhlükəli sürməsi və ən əsası bizim istehlakçıların belə deyək, ən yaralı yeri nəğdsiz ödənişlər. Ən böyük şikayətlərlə, ən böyük problemlərlə sırf nəğdsiz ödənişlər zamanı rastlaşırıq. Sərnişindaşıma bildiyimiz kimi ölkənin, cəmiyyətin, böyük şəhərlərin həyatında böyük əhəmiyyətə malikdir. Bizim də gördüyümüz kimi Bakı şəhərində sərnişindaşıma fəaliyyətinin müəyyən problemləri var və həmin problemlərin nəticəsi olaraq da gündəlik həyatda müəyyən qüsurlarla rastlaşırıq. Bu qüsurlar adətən nələr olur? Parklanma yerlərinin çatışmazlığı, insanların gündəlik həyatda əsəb və stress keçirmələri, insanların iş həyatında operativliyin aşağı düşməsi, getmək istədikləri yerə vaxtında gedib çata bilməmələridir. Bu problemlərin qarşısını almaq üçün sərnişindaşıma fəaliyyətinin infrastrukturu möhkəm fundament üzərinə qurulmalıdır. Bu fəaliyyət normal və sağlam qaydada tənzimlənməlidir. Bu fəaliyyətin, sərnişindaşımanın da ən əhəmiyyətli qollarından biri əlbəttə ki, taksi fəaliyyətidir. Və biz çox təəssüf ki, bugün taksi fəaliyyətində çox böyük qüsurlar müşahidə edirik, çox böyük problemlərlə qarşılaşırıq. Taksi fəaliyyətinin həyata keçirilməsinin iki əsas üsulunun şahidi oluruq. Bunlardan biri ənənəvi taksilər dediyimiz, fərdi sahibkar kimi qeydiyyatdan keçmiş, el arasında buna vöen alan şəxslər deyilir. Taksometrlə və ya müştəri ilə şifahi razılıq əsasında qiymət müəyyən edən və əvvəlcədən müəyyən olunmuş dayanacaqlarda duran taksilərdir. Bu taksilərin qiyməti digər üsulla fəaliyyət göstərən taksilərdən bir neçə dəfə baha olur. Digər üsul nədir? Digər üsul isə aqreqator adlandırdığımız vasitəçilərin mobil tətbiqlərindən istifadə edən sürücülərin göstərdiyi fəaliyyət növüdür. Bu necə baş verir? Mobil tətbiqi aqreqator istifadəyə verir. Həmin aqreqatorun mobil tətbiqi vasitəsilə sürücü qeydiyyatdan keçir və sürücü sərnişini həmin mobil tətbiq vasitəsilə tapır. O cümlədən də biz sərnişinlər sürücü lazım olanda sifariş veririk və bizə yaxın olan sürücü bizim üçün yaxınlaşır təyinat məntəqəsinə. Bu ilkin belə səsləndiriləndə kifayət qədər normal, sağlam mexanizm kimi qulağa gəlir. Lakin bunun Azərbaycanda, xüsusilə Bakı şəhərində həyata keçirilməsi zamanı bir çox problemlərin, qüsurların şahidi oluruq. Aqreqatorlar vasitəsilə taksi fəaliyyəti zamanı sərnişinlərin əsas qarşılaşdıqları problemlər nələrdir? Bu problemlər yaranır əvvəlcə sürücünün davranış qaydalarından, davranış qaydalarına riayət eləməməsindən, sürücünün sutkanın böyük bir hissəsi çalışması və bunun nəticəsində yorğun və ya yuxulu olması, avtomobilin sazlıq vəziyyəti, avtomobilin təmizliyi, gigiyenik olub-olmaması, təyinat nöqtəsinə sürücünün hansı qaydada gedib çatması, sürücünün yol hərəkəti qaydalarına riayət edib etməməsi, təhlükəli sürməsi və ən əsası bizim istehlakçıların belə deyək, ən yaralı yeri nəğdsiz ödənişlər. Ən böyük şikayətlərlə, ən böyük problemlərlə sırf nəğdsiz ödənişlər zamanı rastlaşırıq. Bu necə yaranır? Sürücü sifariş edən sərnişinə zəng edir, soruşur ki, sifarişin qiyməti, dəyəri hansı üsulla ödəniləcək? Kart vasitəsilə və yaxud nəqd üsulla. Əgər sərnişin nəğdsiz üsulu seçibsə, sürücü ondan sifarişdən imtina eləməyi tələb eləyir. Nəyə görə sürücü tələb eləyir, özü imtina eləmir? Çünki sürücü gedişdən imtina elədiyi zaman mobil tətbiqdəki reytinqi aşağı düşür, ona daha az sifariş gəlməyə başlayır. Biz bu kartla ödəniş zamanı
daha pis halların da şahidi oluruq. Bir neçə dəfə mən öz təcrübəmdə rastlaşmışam ki, sərnişinlər müraciət ediblər. Onları sürücülər yolun ortasında gediş zamanı düşürüblər. Səbəb nədir? Kartla ödənişdir. Əlbəttə ki, bu problemin kökünü sırf sürücüdə axtarmaq lazım deyil. Hər zamanmı sürücü günahkardır? Bütün bu problemlərin səbəbi sürücülərdədirmi? Əlbəttə ki, yox. Sürücüləri bu hala vadar eləyən nədir? Sürücüləri nəğdsiz ödənişləri sevməməyə vadar eləyən nədir? Biz əksər hallarda, böyük əksəriyyət sürücülərdə bunun şahidi oluruq ki, sürücülər vergi orqanında qeydiyyatdan keçmirlər fərdi sahibkar kimi. Yəni vöyn almırlar, fərqlənmə nişanı almırlar və aqreqator dediyimiz vasitəçilər sürücü qeydiyyatdan keçərkən bütün bu tələblərə cavab verib vermədiyini sürücüdən soruşmur, bunu yoxlamır. Nəinki sürücünün qanunvericiliyin tələblərinə riayət edib eləməməsini, sürücünün hansı avtomobildən istifadə edəcəyini belə aqreqatorlar yoxlamırlar. Və nəticədə nəyin şahidi oluruq? Sürücülərin vöynləri yoxdur, rəsmi fəaliyyət göstərmirlər və nəticədə vöynə bağlı bank hesabları olmur. Bunun nəticəsində də sərnişinin nağdsız ödəniş etdiyi zaman məbləğ, həmin o gediş haqqı aqreqatorun hesabına köçürülür. Aqreqator isə həmin məbləği sürücünün hesabına köçürə bilmir. Çünki sürücünün belə bir hesabı yoxdur. Bu məbləğ, aqreqatorun hesabında toplanan məbləğ sürücünün nəqd ödənişlərdən aldığı puldan aqreqatorun komissiyasını kompensasiya etmək üçün istifadə olunur. Yəni nəqd gedişlər zamanında sürücü müəyyən komissiyanı aqreqatora ödəməlidir. Həmin ödəniş sürücünün nəqdsiz qəbul elədiyi vəsaitdən çıxılır. Və biz nəticədə nə görürük? Sürücülər əksər hallarda nəqdsiz ödənişlər zamanı toplanan vəsaiti demək olar ki, heç vaxt görmürlər. Və bu da çox böyük təəssüf doğurur və sürücülərin bayaq dediyimiz davranışının səbəblərini ortaya qoyur. Bəs sürücülərin vöyn almamaqlarının səbəbi nədir? Fərqlənmə nişanı almamaqlarının səbəbi nədir? Bu da sürücülərə hazırki zaman üçün biraz ağır ödənişlər, məcburi ödənişlərin miqdarı ilə bağlıdır. Buna vergi və sair icbari ödənişlər daxildir. Yəni sürücü fərdi sahibkar kimi vergi orqanında qeydiyyatdan keçdikdən sonra fərqlənmə nişanı almalıdır. Sosial sığorta üzrə məcburi ödənişlər həyata keçirməlidir. İcbari tibbi sığorta üzrə məcburi ödənişlər həyata keçirməlidir. Və bu kimi digər ödənişlər hamısı toplandıqda aylıq təxminən 60-70 manat civarında bir yük gəlir sürücünün üzərinə. Bundan əlavə sürücü bu məbləğ onun bank hesabına gəldiyi zaman həmin bank hesabından həmin məbləği kartla ödəniş zamanı gələn məbləği çıxarmaq üçün 1% nağdlaşdırma vergisi verməlidir və təxminən 0,5% də bank komissiyası tutulur. Yəni sürücünün itkiləri də sürücülərin maddi vəziyyətinə görə biraz ağırdır. Yəni burada müəyyən qədər qanunvericiliyin də rolu var. Amma buna baxmayaraq sürücülərin bu tələblərə və qanunvericiliyin sürücülər üçün qoyduğu digər tələblərə cavab verib verməməsini yoxlamalı olan birinci növbədə aqreqatorlardır. Aqreqatorlar kimlərdir? Aqreqatorlar vasitəçi adlandırdığımız şirkətlərdir. Bunlar mobil tətbiqləri hazırlayır, istifadəyə verir, həm sürücülərə, həm sərnişinlərə istifadəyə verir. Və bu istifadə nəticəsində sürücünün əldə etdiyi xidmət haqqından müəyyən miqdarda komissiya tutur. Əvvəldə də dediyim kimi bu əslində çox normal və proqressiv səslənir. Buna baxmayaraq qanunvericiliyin sürücülər üçün qoyduğu tələblərin həyata keçirilib keçirilmədiyinə, sürücülərin bu tələblərə cavab verib vermədiyinə aqreqatorlar bir qayda olaraq nəzarət eləmirlər. Qanunvericiliyin tələbləri nələrdir? Əsas tələblər taksi sürücüləri ən az 21 yaşında olmalıdırlar. Həm davranış qaydaları, həm sürücülüklə bağlı müəyyən təlim-tədris kurslarını keçmiş olmalıdırlar və taksi fəaliyyəti göstərdikləri avtomobillər ən az 2 il müddətinə onların istifadəsində olmalıdır. Yəni mən bu gün gedib bir maşın icarəyə götürdüm və yaxud yeni bir maşın aldım.
taksi kimi fəaliyyətə başlayım, qanunvericilik bunu qadağan edir. Amma aqreqatorlar bu məsələləri yoxlamırlar. Bu tələblərə sürücünün cavab verib-verməməsi ilə bağlı heç bir araşdırma, background check həyata keçirmirlər və sürücülərin avtomobillərindən tamamilə bixəbər olurlar. Sürücülər hansı vəziyyətdə avtomobildən istifadə edirlər, avtomobil texniki baxışdan keçibdirmi, həm texnoloji, həm ekoloji təhlükəsizlik qaydalarına cavab verirmi avtomobillər, heç biri yoxlanılmır və bu sahəyə nəzarətlə bağlı çox böyük boşluğun şahidi oluruq. Nəticədə nə baş verir? Aqreqatorlar və onlarla çalışan partnyor şirkətlər pul qazanırlar. Sürücülər haqqı olan puldan, xidmət haqqından müəyyən mənada məhrum olurlar. Günün böyük bir hissəsini işləmək məcburiyyətində qalırlar. Ağır şəraitdə avtomobili idarə edirlər. Sərnişinlər isə nağdsız ödəniş həyata keçirə bilmirlər. Nağd həyata keçirdikləri ödəniş əvəzində aldıqları xidmət, gediş keyfiyyətsiz olur və bəzən də yolun ortasında qalırlar. Bu sadalanan problemlər taksi fəaliyyətində qarşılaşdığımız bütün problemlər deyil, amma ən əsas, ən qabarıq olanlarıdır və bizim gündəlik şahid olduğumuz problemlərdir. Bu problemlərin qarşısı necə alına bilər? Əvvəlcə onu demək lazımdır ki, bu problemlərlə ilk qarşılaşan biz deyilik. Dünyanın demək olar ki, bütün ölkələrində bu problemlər yaşanıb və əksər ölkələrdə bu problemlərin qarşısı alınıb. Biz bu problemlərin qarşısını almaqda biraz gecikmişik. Çünki əksər ölkələr, xüsusilə Avropa ölkələri texnologiyanın inkişafı ilə bağlı dəyişən dövrə, dəyişən zəmanəyə, cəmiyyətin dəyişən tələblərinə vaxtında və adekvat reaksiya verə biliblər. Biz bu sahədə biraz axsamışıq. Amma bu o demək deyil ki, hər şey itirilib. Onu da nəzərə almaq lazımdır ki, indidən sonra bu sahənin tənzimlənməsi və bu sahəyə güclü nəzarət mexanizminin qurulması, ümumilikdə bu sahənin cilovlanması müəyyən narazılıqlara səbəb olacaq. Çünki həm taksi sürücüləri bu cür iş rejiminə öyrəşiblər və əksər taksi sürücülərinin gündəlik dolanışığı bu gedişlərdən, bu fəaliyyətdən əmələ gəlir. Həm də istehlakçı bazarı, sərnişinlər bu ucuz qiymətlərə öyrəşiblər. Bu sahənin tənzimlənməsi və buna nəzarətin artırılması sözsüz ki, qiymətləri artıracaq müəyyən mənada və sürücülərin müəyyən tələblərə cavab vermədiyini yoxlanılması da müəyyən sürücüləri sürücü olmaqdan istisna edəcək. Bu da haqlı və belə deyim, müvəqqəti narazılığa səbəb olacaq. Amma bunu belə deyək, mərhələli formada həyata keçirmək olar, müəyyən güzəştlər eləmək olar. Bu necə həyata keçirilə bilər? Biz Avropa ölkələrində, xüsusilə Qərbi Avropa ölkələrində onun şahidi olduq ki, bu sahə aqreqatorların fəaliyyəti və onların fəaliyyəti ilə paralel taksi fəaliyyəti orta səviyyədə və yaxud da sərt səviyyədə dövlət tərəfindən tənzimləndi. Tənzimləndikdən sonra da bu tənzimləmələrə riayət edilib-edilməməsi mütləq şəkildə nəzarət olunur, dövlətin sərt nəzarəti olur, müəyyən mexanizm qurulur. Və müəyyən müddət keçdikdən sonra bu iş axarına düşür, artıq sərt və yaxud da orta səviyyədə belə nəzarətə ehtiyac qalmır. Çünki hamı artıq cəmiyyət də buna öyrəşir, aqreqatorlar da buna öyrəşirlər, sürücülər də öyrəşirlər. Bunun üçün nə etmək lazımdır? İlk növbədə aqreqatorların fəaliyyəti mütləq şəkildə yoxlanılmalıdır. Onların qeydiyyat zamanı sürücüdən hansı sənədləri tələb eləməkləri, sürücülərin hansı məlumatlarını yoxlamaları, sürücülərin avtomobilləri ilə bağlı hansı tələblərə riayət etmələri mütləq şəkildə yoxlanılmalıdır. Sürücülərin vergi ödəyicisi kimi qeydiyyatdan keçmələri mütləq şəkildə təmin edilməlidir, fərqlənmə nişanları alınmalıdır və sürücülər qısa müddətə də olsa müəyyən bir təlim-tədris kursundan keçməlidirlər. Bunu həyata keçirərkən mənim fikrimcə taksi sürücülərinin üzərinə yüklənilən məcburi ödənişlərin miqdarı müəyyən qədər azaldılmalıdır. Bu məbləğlə bağlı güzəşt tətbiq olunmalıdır və yaxud da müəyyən imtiyazlar verilməlidir taksi sürücülərinə.
Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.